Salam dəyərli şagirdlər. Bugün 19 aprel Güvən nəşriyyatının sınaq imtahanı keçirilmişdi bütün qruplar üzrə. Sualları sürətli bir şəkildə variantlar üzərindən izah edəcəm. Bir daha təkrar edim ki, hansı sualın ətraflı izahını istəsəz, videonun şərh bölməsinə yazarsınız. Biz isə vaxt itirmədən birbaşa sualların izahına başlayaq. Deməli, birinci mətnimiz daxmada görüşən taleylər mətnidir. Mətni belə başdan sona oxumuram ki, vaxt getməsin. Şagirdlərimiz diqqətlə oxuyublar, böyük ehtimal. Deməli belə, birinci sualda yazıb ki, yüngül meh, tün qərəflə verilmiş sözün mətninəkindən fərqli mənada. Mətndə fikir versək, variantlarda hamısı məcazidir, amma bir dənə Y variantında yüngül paltar. Bu isə həqiqi mənadır. Bir də E olacaq. 2-də Kəmaləddin Behzad Şeybani xanın şəklini niyə qırmızı döşəyin üstünə çəkmişdi? Burada C variantı daha məntiqlidir. Xanın hakimiyyətinin qan üzərində qurulduğunu və qanların onu boğacağını göstərmək üçün. 3-cü sualda Behzadın daxmada kitabları görəndə kitab varsa burada yaşayan adamdan ziyan gəlməz. Deyir, bu hansı düşüncəyə uyğundur, yəni inanc olaraq? Deyir, bu düşüncə onun hansı inancından xəbər verir? Burada diqqət eləsək, kitab oxuyan insanın mədəni, mənəviyyatlı, mərhəmətli olacağına dair sarsılmaz inamın olmasından. Çünki orada mətndə var idi ki, yazmışdı, istəyirsə o yerini oxuyum. Kitab varsa burada yaşayan adamdan ziyan gəlməz. Belə bir cümlə var idi. 4-cü sualda gün batana tərəf getməsi, gün doğanda bütün ümidlərin ölməsi hansı mənaya gəlir? Bir dənə diqqətlə baxaq. Yəni, şərqdə mədəniyyətin sülhün məhv olduğu, xilasın isə qərbdə axtarıldığına dair kədərli bir işarə. Bu daha doğru gəlir. 4C. 5-də biri çərçivədə verilmiş sözlərdən heç birinin kontekstə görə izahına uyğun gəlmir. Burada diqqətlə baxsaq, yerləşmə, qərar tapmaq, dayanmaq. Bir saniyə baxaq. Sığınmaq sözü bir təhlükədən etibarlı bir yerdə gizlənməyə daldalanmaq. Gəlib yetişmək, başının üstünə almaq, bu olsun. Bir saniyə yaxalamaq. Bəli, hamını bir yerdə yaxalayar. Arxada aparıla biləcəyi qədər bağlanmış yük buna şələ deyək. Bərqərar olmaq, yəni bir yerdə yerləşmək, qərar tapmaq. İstiqamət cəryan boşda qalır. Bunun cavabı yoxdur. 5-də E. Gəldi 6-cı suala. İtaətkarlıqda itaətkarlıq 2 dənə R, bir də X, X-ya çevrilir də. Ona görə burada biz E variantına baxsaq, kar cingiltili yoxdur, yanaşı işlənmiş. Yəni yanaşı işlənən yoxdur. Yanaşı işlənən 2 dənə kar var, 2 dənə cingiltili var. Amma kar cingiltili yoxdur. 7-ci sualda diqqət eləsək, biraz vaxt aparan sualdır. Burada haçan ki, birinci budaq sonra baş gəlir, bağlayıcı söz olduğuna görə. Burada fikir versək, 7-də bircə saniyə bir dənə baxaq. Burada biri çıxırıq variantlardan, 3 dənə variant gedəcək. Çünki idi, baş cümlə yox, hər iki feildə var. Toxunur idi, çevrilir idi. Yəni zamandan sonra di gələndə o idi olur. Ona görə bir ortada olacağına görə bütün variantlarda gedir. B ilə D-də hər ikisində 2-4 var. Bir də 6-ya baxaq. Mübtəda söz birləşməsi ilə ifadə olunub. Bu budaq cümləyə deyir. Səttar Bəhluzadənin fırçası nə? Bu da oldu söz birləşməsi. 2, 4, 6. 3-ü niyə götürmədik? Çünki 3 ortada olmalıydı. Hər ikisi feili xəbərdir. Bu da belə. Gözümüzdən qaçan bir şey yoxsa keçək 8-ə. 8-də səhər bulaq başına gələn gözəl. Hansı gözəl? Təyin, kim gözəl? Mübtəda isimləşib. İncə əlləri, necə əlləri, incə təyin, əlləri ilə, nə ilə tamamlıq, bənövşəni üzdü, nəyi üzdü, tamamlıq və xəbər. C variantı. 9-da təntənəli gecədə məktəbin bütün müəllim və şagirdləri, həmçinin şəhərdən gələn qonaqlar da iştirak edirlər cümləsini morfoloji təhlillə bağlı yanlış fikri müəyyən edin. Burada yazıb həm bağlayıcı, həm də ədat işlənib. Bağlayıcı var qonaqlar da və danla və bağlayıcıdır. Amma burada həmçinin də bağlayıcıdır. Amma ədat yoxdur. 9-da D. 10-da hansı cümlədə həmcə sözü işlənməmişdir? Diqqət eləsək, şaftalı, ərik və alça ağaclarının çiçəklənməsi baharın gəlişindən xəbər verir. Nə? Filan ağacların çiçəklənməsi. Hamısı bir yerdə bir cümlə üzvüdür. Söz birləşməsidir. 10Y. 11-ə baxaq, dostlar. Deməli, 11. 11. 3 leksik, 1 qrammatik. Çək, çəki, çəkisiz, çəkisizlik. 3 dənə leksik, dan-dən də qrammatik. A variantı. 12-də ürəyinə toxunmaq deyir, ən xırda bir laqeydlik belə onun qəlbinə dəyir. Yəni, ürəyinə toxunur. Məcazi qarşılığı 12A.
13-də Kənd Təsərrüfatı Naziri burada, yəni böyüklə yazılmağı burada, yəni bu sözdə yanlışlıq var. 13-də E. Cümlələrdən birində fe'li sifət ismi sualına cavab verir. Burada A-nı götürə bilərik. Gələnləri kimi an, ən isimləşib. 15-də ismi birləşmən ifadə olmuş tamlıq və zəflik. A variantında Səmərqənd kağızının nəyi? Qovluğun içərisində haraya? Bu da oldu. Biri tamlıq, biri zəflik. İsmi birləşmə. Gəldik o biri mətnə. 16-cıda Demokrit mətnində baxaq dostlar. Görək nə istəyir burada bizdən 16-da. Altına xətt çəkmiş ifadələrin birində məcazili yoxdur. Etmə eləmək adətən məcazili yaratmır. Ona görə 16-da mürəkkəb feil kimi getdiyinə görə C-ni götürürük. 17-də mətn əsasən yanlış fikirdir. Yazıb ki, Demokritin ən böyük xidmətlərindən biri atomun həqiqətində mövcud olduğunu sübut etməsidir. Düzdür, atomla danışmışdı, amma onun mövcud olduğunu sübut etmək bircə saniyə deyəcəm sizə hardaydı o. Bax, burada yazmışdı. Sonuncular, bircə saniyə, bir dəqiqə, mətnə baxın buradan. Deməli ki, deyir 19-cu əsrin axırlarında görürlər ki, atom adı səhv verilib. Alimlər atom mövcud olmasını Demokritin yaşadığı vaxtdan başa düşmüşlər, lakin həqiqətin mövcud olduğunu sübut edənə kimi çox vaxt keçmişdi. Deməli, bu C variantı daha məntiqlidir, yanlış olaraq. 18-də burada deyir ki, onun riyaziyyatçı olmağını hardan bilirik? Burada silindirdən danışırdı. Bircə saniyə, 1, 2, 3-cü abzas. Burada atomlardan danışır. Atomlar dəyişməzdir kainatda. Sonra yazıb ki, piramidadan danışır, silindirdən, konusdan danışır. Bu da 4-cü abzasa uyğun gəlir də. 4-cü abzas daha məntiqlidir. Ona görə 18-də D. 19-da mətnin məzmunu əsasən nöqtələrin yerinə hansı fikir yazıla bilməz? Demokritə görə bir dənə baxın burada. Deyir, atomlar elementar zərrəciklərdən ibarətdir. Atomların elementar zərrəciklərdən ibarət olması 19-cu əsrə aiddir. Bax, burada yazıb. 19-cu əsr, 19B. 20-də mətnin 2 abzasında rast gəlinir. Atomla birləşməsi nəticəsində ən sonda da var idi ki, müxtəlif cisimlər yaranmışdı. Ən sonuncu abzasda. Bu ortalarda da var idi. Bir dəqiqə deyim yerini. Bu 3-cü abzasa düşür. 2-ci abzası da var əslində. Bir dənə baxın. 3-cü abzasda yazıb ki, atomlarda, bir dəqiqə, bunlardan mürəkkəb şeylər. Od, su, hava, torpaq yaranır. Yəni yaranmaq, od, su, hava. Aşağıda da yazıb ki, maddələr, cisimlər, həyat yaranır. Ona görə A daha məntiqlidir. 20-də A. Sürətli bir şəkildə diqqət elədirsə, bütün sualların hamısını dedik. İnşallah gözdən qaçan bir şey yoxdur. Təklif və iradlarınızı şərh bölməsində yaza bilərsiniz. Video sizin üçün faydalı oldusa, kanala abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkürlər.